Son 6 ayda Səhiyyə Nazirliyinin hepatitlərin profilaktikası, diaqnostikası və müalicəsinin təşkili üzrə komissiyasına 838 müraciət daxil olub. Klinik tibbi mərkəzin infeksion hepatit şöbəsinin müdiri Ziyafət Ağıyevanın sözlərinə görə, onlardan 129-unda virus aşkarlanmayıb. 709 nəfərin 171-ində hepatit B, 502-sində isə hepatit C aşkarlanıb. Mütəxəssislər bildirirlər ki, vaxtında aparılan müalicə tədbirləri yoluxmanın fəsadlaşmış formaya, qaraciyyə sirozu və xərçəngə çevrilmə ehtimalının qarşısını alır. İldə bir dəfə hepatit B-nin, hepatit C-nin müayinəsini eləmək lazımdır ki, sonra xəstə bilməsin ki, bax bunda bu xəstə var, xəstəlik var. Bir də ki, deməli hər yerdə vaksinasiya gedir. Bildiyiniz kimi bu vaksinasiya respublikamızın çox böyük şəhərlərində də var. Bizim Bakı şəhərində də neçə dənə xəstəxanalarda olunur. O vaksinasiyaya mən bütün insanları dəvət eləyirəm və mən fikirləşirəm ki, onunla heç olmasa 50-60% bu problemi biz götürə bilərik. Dünya Səhiyyə Təşkilatının məlumatına görə, vaxtilə hepatitlərdən ölüm halları statistikada 7-ci yerdə idisə, indi 10-cudur. Azərbaycanda hepatit C virusunun interferon preparatları ilə müalicəsinə 1992-ci ildə başlanılıb. Hepatitlərin profilaktikası, diaqnostikası və müalicəsinin təşkili üzrə komissiyanın sədri Murad Məmmədov deyir ki, 2013-cü ildən yeni preparatların tətbiqi ilə hepatit xəstələri arasında 95%-dən artıq sağalma müşahidə olunur. B hepatit onun göstəricisi 3,5 idi. İndi isə 2%-dir. Görürsünüz 3,5% idi. İndi 2 dəfə azaldı. Niyə görə? Azərbaycanda 2006-cı ildən vaksinasiya aparılır. Tədbirlər götürülür. Epidemiyaya qarşı olan tədbirlər həmişə aparılır Səhiyyə Nazirliyi tərəfindən. Bunun nəticəsidir ki, B hepatit xeyri azalır. Azərbaycanda hepatitin ayrı-ayrı növlərinə yoluxmuş 7043 xəstə var və onların müalicəsi üçün tədbirlər görülür. Xəstələrdən 2000-i hepatit B, 5000-dən çoxu isə hepatit C-dən əziyyət çəkir. Səhiyyə Nazirliyinin hepatitlərin profilaktikası, diaqnostikası və müalicəsinin təşkili üzrə komissiyasına müraciət edənlərin 5000-dən çoxu pulsuz dərmanlarla təchiz edilib. Xəyali Əziz, Fuad Kərimov, CBC.